Salam əziz izləyicilər, bugün sizinlə nağılların uşaqların həyatından təsirindən danışacağıq. Uşaqların həyatında baş verən müəyyən özünəməxsus problemlər, çətin situasiyalar, davranışda yaranan problemləri aradan qaldırmaq üçün psixologiyada müxtəlif terapiya üsullarından istifadə olunur. Bu terapiya üsullarından biri də nağıl terapiyasıdır. Nağıl nədir? Biri var idi, biri yox idi deyə başlar çox nağıl. Daha ən başından uzaq hekayə deyə təsəvvür yaranar. Xəyallarımızda, düşüncələrimizdə olmayacaq hissi yaradar. Daha sonrasında isə hadisə düyümünə və qəhrəmanlara keçid edər. Nağıllar da uşaqların psixologiyasına necə təsir edir? Biz bugün bunu öyrənəcəyik. Uşaqların hisslərinə, davranışlarına təsir etməyin ən effektiv üsullarından biri də nağıllardır. Nağıllar seçdiyimiz zaman biz uşaqların yaşlarını nəzərə almalıyıq. 3-4 yaşlı uşaqlar üçün seçdiyimiz nağıllar kiçik oyuncaqlardan, kiçik heyvanlardan, kiçik əşyalardan olmalıdır. 5-6 yaşlı uşaqlar üçün seçdiyimiz nağıllar sehirbaz, şəhzadə nağılları olmalıdır. 6 yaşdan yuxarı seçdiyimiz nağıllar isə sehirli nağıllar, uşaqların düşüncə və təsəvvürlərini inkişaf etdirən nağıllar olmalıdır. 12 yaşdan yuxarı, yəni yeniyetməlik dövründə isə seçdiyimiz nağıllar məişət tipli nağıllar və məsələlər olmalıdır. Misal üçün, yeniyetmədə hər hansısa bir davranışı dəyişmək istədiyimiz zaman biz ona gündəlik həyat tərzindən, yaşamımızla bağlı olan nağıllar yaradaraq ona təsir edə bilərik. Nağılların effektivliyini, təsirini artıran digər üsullardan biri də nağıllarda mütləq şəkildə nağılı danışdığımız zaman biz orada uşağa çıxış yolu göstərməliyik və nağıl danışdığımız zaman uşaq qəhrəmanın özü olmadığını sadəcə olaraq onun davranışları ilə qəhrəmanın davranışlarının üst-üstə gəldiyini hiss etməlidir, anlamalıdır. Biz uşaqlara nağılı danışdığımız zaman onda dəyişmək istədiyimiz davranışı mütləq şəkildə müsbət bir davranışla əvəzləməliyik və əvəzlədiyimiz müsbət davranışı ilk öncə uşağa öz üzərimizdə göstərərək birinci yansıtmalıyıq. Misal üçün, telefon bağımlısı bir uşağa bu yönlümlü bir nağılla təsir etdikdən sonra artıq biz gündəlik olaraq telefonla keçirdiyimiz zamanı daha da azaldaraq nağılın təsir gücünü daha da artırmış olarıq. Daha sonrasında isə edə bilək digər bir üsul nağılı şəkillərlə uşağa göstərməkdir. Davranışını dəyişmək istədiyimiz zaman uşaqda ilk öncə birinci malik olduğu mənfi davranışa malik bir uşağı çəkirik. Daha sonrasında isə bu davranışı əvəzlədiyimiz müsbət davranışa malik bir uşağı şəklini çəkirik və uşaq bu iki şəkil arasındakı fərqi görərək biz ona nağıl danışırıq. Daha sonrasında isə nağılların effektivliyini artıran digər üsullardan biri də nağılların oyun zamanı istifadəsidir. Oyun prosesi uşaqlara nağıl danışdığımız zaman biz həm onların oyun prosesində bu nağıldan necə təsirləndiyini, hansı düşüncələri, hissləri keçirdiyini öyrənə bilərik, həm də nağılımızın təsirini daha da artırmış olarıq. Sonda qeyd etmək istəyirəm ki, gözəl hesab etdiyimiz, fərqinə varmadan danışdığımız nağıllar uşaqlara sosial və psixoloji olaraq çox təsir edir. Diqqətiniz üçün təşəkkür edirəm.